Üç tərəfli bəyanata əsasən Azərbaycan ordusunun bölmələri dekabrın 1-də Laçın rayonuna daxil olublar. Laçın dedikdə onu bir dəfə belə olsun görən insanın gözünün qabağında insanı heyran edən gözəl bir mənzərə canlanır. Təbiət bu torpaqdan öz əsrarəngiz gözəlliyini, təbii sərvətlərini və bol-bol nemətlərini əsirgəməyib. Gəlin ordumuzun rayona daxil olmasının görüntülərini izləyək.